Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda Masazır qəsəbəsində mərkəzdə Zeynab marketin arxa istiqamətində, yəni prospekt yoldan 600-650 metr məsafədə belə bir 2 mərtəbəli, 4 otaqlı həyət evi təqdim edəcəm sizlərə. Sənətimiz var, çıxarışımız var, notariusda qanuni al-alış-satqı olacaq. Evin tikilişi göz qabağındadır. Mərtəbələr arası monolit betondur. Kubiklə inşaa olunub. Tərəvazasıdır, giriş qapı hissəsidir, yola baxan evdir, yəni bu evin qaba həyətinin qabaq tərəfi yoldur. Qaz, su, şif var, kanalizasiyası var, yerdən kürsülüyümdür. Təmiri yenidir. Son yekun işlərdir. Bütün səliqələri var. Qaz, su, işi kanalizasiyası var, mərkəzidir, qoşulubdur. Həyətin daş üzlükləri də döşənilibdir. Çox gözəl evdir, qaçırmana dəyməz, ətrafdakı yaşayış Kəsib evin sinində olan xüsusiyyətləri təqdim edim. Gözəl enli belə bir dəhlizimiz var. Gördüyünüz kimi. Açıq rəngdə divar kağızı səsilib, döşəmənin laminatı da açıq rəngdədir. Evin iç qapıları da bəyaz qapılardır, klassik qapılardır. Belə bir ümumi görünüşü var. Bir kənlidə bu hissədən göstərim. Burada da ayrıca dolap yığmaq üçün, yəni şkaf qoymaq üçün yeri var. Kombi xətləri çəkilib, hər bir otaqda da ayrı-ayrıq da var. Təhlizin özünün həmçinin açılan pəncərəsi də var. Pətkən də çox gözəl işlənilib. Birinci mərtəbədə bizdə burada qonaq otağı, böyük bir mətbəx, hamam otağı var və pətkən alt hissəsində də belə bir boş bir ərazimiz var. Lazımsız əşyaları yığmaq üçün. İstərdim birinci mərtəbədə hamam otağını göstərim. İkinci mərtəbədə hamam otağı var. Gördüyünüz kimi tam Təmirli hamam otağı. Döşəməsi isti poldur. İstifon çıxış xətti bu hissədə də var. Və mətbəxi göstərəcəm sizlərə. Belə bir böyük həcmdə ola bir mətbəximiz var. Mətbəxdə də divar kağızları, açıq tənzid seçimi qurulub. Mətbəxin qaz xətti çəkilib, qoyulub, cərəyan xətləri qoyulub. Bura da yoldu. Yəni orada heç nə tikilməyəcək. Pəncərə açıqdır dəfə istədim son dəfə bu hissəni bir daha göstərəm sizlərə. Qiyməti videonun sonunda deyəcəm. Sonra qədər izləsəniz hamısının tam şəkildə həm iz görəcəksiniz, təmirin aid ola görünüşlərini və qiymətini eşidəcəksiniz. Böyük bir qonaq otağıdır. Evin içi 156 kvadratdır. Qiymətdəki çox gözəl qiymətdir. Qonaq otağı böyük pəncərəyə malı, ös həyətinə baxır pəncərəsidir. Qonlu xəttləri bu hissədə də var, o hissədə də var. Tvit xış xəttləri də var. Və qalxaq ikinci mərtəbədə olan yataq otaqlarının istirə təqdim edim. İkinci mərtəbəyə qalxmışıq. Dəhlizin ümumi görünüşüdür. 3 ədəd yataq otağı var, bir hamam otağı var. İstədiyiniz ilk olaraq hamam otağını göstəriyim. Böyük həcmli hamam otağıdır. Burada döşəmə isti pol çəkilib. Ən kiçik yataq otağını birincə göstərim sizlərə. Ən kiçik yataq otağı budur. Təmiri gözü qabağındadır. Açıq eyvanı var. Öz həyətinə baxır. Ümumi məhəllə haqqında bir daha təşərrüvət üçün məlumat deyim. Masazır qəsəbəsində mərkəzdə yerləşən Zeynəb marketin arxa istiqamətində yerləşir. Əsas prospekt yoldan da arası 600-650 metrdir. Bu bir yataq otağıdır. Bura böyük həcmdə yataq dəstiri hazır şəkildə yerləşəcək. Kombi xətləri burada da tam bu şəkildə qoyulub, çəkilib. Evin bütün divarları cüt daşdır. İkinci mərtəbə qapılar bəyazdır. Qiymətimizdir. Start qiymətli, ilkin qiymətli 80.000 manatdır. 80.000 manata təklif olunur. Endirim olacaq. Bu da sonuncu 4-cü otaqdır. Sonra qızılan təşəkkür edirəm. Instagram və YouTube kanalımda da abunə olmağı unutmayın.